Xəbər verdiyimiz kimi, dünən 3 yaşlı Zəhra Bağırzadə ailəsinə təhvil verilib, uşaq yaşadığı evə gətirilib. Zəhra Bağırzadəni qaçıran qadın Masallı rayon sakini Təzəgül Nəzərovadır. O, Nizami rayonu ərazisində polis əməkdaşları tərəfindən Zəhra ilə birlikdə saxlanılıb. Qalan News xəbər verir ki, unikal.org Nəzərovanın Zəhra ilə birgə görüntülərini yayıb. Videodan göründüyü kimi, həmin qadın evlərinin önündən qaçırdığı Zəhra ilə birlikdə küçədə dilənir.